500 manatdırsa, burada artım bizdə 11,2% artımlar nəzərdə tutulur və bu bütün məbləğə şamil olunacaq. Yəni, əgər pensiya məbləği 500 manatdırsa, bu da artım 56 manatdan söhbət gedir və növbəti pensiya məbləği artıq 500 manat deyil, 556 manat olacaq. Nəzərə alaraq ki, biz bunu fevral ayının ilk həftəsində yəni ki, elan edirik, yanvar ayının artımı, yəni bu 56 manat və ya hər hansı bir pensiya məbləğinin 11,2% artımı fevral pensiyası ilə birlikdə ödəniləcəkdir. Əgər bu məbləğ tutalım ki, 1000 manatdırsa, söhbət burada artımdan 112 manatdan gedir. Yəni, fevral ayında kimin pensiyası tutalım ki, 1000 manatdırsa, o həm fevral ayının 112 manatını alacaq, eyni zamanda yanvar ayının artımını alacaq və beləliklə vətəndaşlarımızın bir çox halda narahatçılığı ola bilər ki, məsələn, biz bunu fevral ayında əgər elan ediriksə, bəs yanvar ayının artımı artıq əldən getmiş olur.